Real'dasınız ve hal-hazırda Bakıda müşahid olunan keskin soyumuş hava şəraitiyle alaqadar olarak size məlumatları çatdırmaq için biz buradayıq. Ve neyinki Bakıda, ümumiyyətlə Azərbaycan Respublika ərazisində hava şəraiti keskin değişib, güclü külək müşahid olunur, temperatur normadan aşağı düşüb. Ve bu barədə bizə ətraflı məlumatı, hansı ki bu hava şəraiti nə vaxta qədər devam edəcək belə hava şəraiti, bu barədə bizə məlumatları Asif Verdiyev çatdıracaq, Baş Hidrologiya Mərkəzinin direktoru. Asif Bey, hoş gördük. Salam. Asif Bey, bu hava şəraiti nə vaxta qədər devam edəcək və temperatur nə qədər aşağı düşüb, ümumiyyətlə küləyin sürəti nə qədərdir, bu barədə məlumat verərdiniz? Bəli, qeyd etmək istəyirəm ki, xəbər verdiyimiz kimi may ayının 9-u axşamdan başlayaraq hal-hazırda da müşahidə olunan qeyri-sabit hava şəraiti müşahidə olunmuşdu. Belə ki, bəzi yerlərdə şimşək çaxmışdı, yağış yağmışdı. Əsasən şimal və qərb rayonlarında yağıntı intensiv olmuşdu. Güclü şimal qərb küləyi əsmişdi və yüksək dağlıq ərazilərdə qar yağması müşahidə olunmuşdu. Bugün bölgələrdə qeyri-sabit hava şəraiti davam edəcək və artıq axşama doğru yağıntılar tədricən kəsiləcək və mayın 11-12-sində bölgelerde əsasən yağmursuz hava şəraiti müşahidə olunacaqdır. Bakıda və Abşeron yarımadasında da hazırda müşahidə olunan güclü şimal qərb küləyinin artıq günün ikinci yarısı, yəni axşama doğru tədricən mülayimləşəcəkdir və ayın 11-12-sində artıq Bakı və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz və mülayim hava şəraiti müşahidə olunacaq. Eyni zamanda mülayim cənub küləyi əsəcəkdir. Və temperatur rejimi də qeyd edim ki, ayın 11-12-sində bugünlə müqayisədə nisbətən yüksələcəkdir. Asim, təşəkkür edirəm. Çox sağ olun, məlumatlar bizlə bölüşdünüz, çatdırdınız. Xatırladaq ki, hörmətli tamaşaçılar, Ekologiya Təbii Sərvətlər Nazirliyinin rəsmisi bizimlə canlı yayımdaydı və o, Respublika ərazisində hava şəraitinin kəskin dəyişməsi ilə bağlı olaraq məlumatları bizə çatdırdı.